Hər vaxtınız xeyir Rəkanmış kanalının izləyiciləri. Sultəpə qəsəbəsindən salamlayırıq sizi. Pepsinin yaxınlığından, Sultəpə dairəsi ilə Xocasən dairəsi arasında və daxil oluruq 2 mərtəbəli yaxşı təmirli bir həyət evinə. 3 sot torpaq sahəsində inşa edilib bura. 2 mərtəbədən ibarətdir, 200 kvadrat ölçüyə malikdir ev. Evin içini sizə ətraflı göstərəcəm. İlk öncə həyət yanı sahə ilə tanış olun. Tam olaraq abadlaşdırılıb həyət yanı sahə qoşadaşla, iki qatdaşla tikilən keyfiyyətli bir həyət evi təqdim edirik. Həyətdə də sanuzel var. Bazardığım qədər həyəti genişliyi ilə göstərirəm sizə. Daxil oluruq evin içinə. Bir daha qeyd edirəm, 200 kvadrat, 2 mərtəbəli. Birinci mərtəbədə yerləşən otaq saylarını vurğulayım sizə. Gördüyünüz isə geniş koridor, ev sahibi tərəfindən qonaq otağı kimi istifadə edilir. Böyük olduğu üçün bu mərtəbədə yerləşir bu böyük hol, qonaq otağı kimi istifadə edilən hol. Bir yataq otağı, bir mətbəx və iki sanuzel. İkinci mərtəbədə isə yerləşir 3 yataq otağı və yaxud bunu istəyinizə uyğun olaraq bir yataq otağı böyükdür, oranı da qonaq otağı kimi istifadə edə bilərsiniz. Yəni, ümumilikdə ev 5 otaqdan ibarətdir. Yuxarıda da bir sanuzel var, aşağıda isə 2 sanuzel var. Bir sanuzel də həyət yanı sahədədir. İndi isə sizə birinci mərtəbədə yerləşən otaqları və sanuzeli rahatlıqla izləyin. Sizə təqdim edək bunu. Və ikinci mərtəbədə evin qiyməti barədə ətraflı məlumat veriləcək sizə. Birinci mərtəbədə mətbəx, yataq otağı və qonaq otağı ilə tanış etdik sizi. İndi isə qalxaq ikinci mərtəbəyə. Gördüyünüz kimi pilləkənlər, məhəccərlər belə keyfiyyətli bahalı materiallarla işlənib, divar kağızları zövqlə seçilib. Lakin evə yeni ab-hava verməkdən ötürü aboyları, divar kağızlarını və döşəməni yenidən laklatsanız və divar kağızlarını dəyişsəniz, evə tam olaraq yeni ab-hava verə bilərsiniz, çox az bir xərclə. Kifayət qədər gözəl bir mənzil əldə edə bilərsiniz. İkinci mərtəbədəyik. Burada bir sanuzel və 3 otaq var. Bu 3 otaqlardan ikisi yataq otağıdır, biri də qonaq otağıdır kimi nəzərdə tutulub. Lakin o qonaq otağını da yataq otağı kimi istifadə edə bilərsiniz. Əsas yataq otağına daxil oluruq. Kifayət qədər geniş yataq otaqlarıdır. 200 kvadratdır. Mənzilin bir daha məlumatların xatırladaq sizə. Mənzil ümumi sahəsi 200 kvadratdır. 3 sot torpaq sahəsində, Sultəpə qəsəbəsində 3 sot torpaq sahəsində inşa edilib. Avtovazal metrosuna yaxındır, şəhərə çox yaxın məsafədir. 20 yanvar metrosu ilə arası cəmi 4 kilometr, 3-4 kilometr arası təşkil edir. Maşınla 5-10 dəqiqəlik məsafədəsiz şəhərdən uzaqlıqda. Kifayət qədər ideal bir ərazidə, yol kənarı, tıxatsız bir ərazi və asfalt yol, bütün qaz su işıq təminatı fasiləsiz, evin istilik sistemi kombidir. Start olaraq təyin edilən qiymət 200 min manatdır. Mənzilin qiymətində real alıcılara indirim nəzərdə tutulur. Evə baxış keçirdiyiniz zaman ev sahibi ilə birbaşa qiymət barədə razılıq əldə edə bilərsiniz.
ikinci yataq otağında təqdim edirik sizə. Bu otaqda digər otaq olduğu kimi kifayət qədər genişdir. Mənzil haqqında bir qədər, son olaraq videonun sonunda sizə kombi və istilik sisteminin qurulduğu ərazini də göstərəcəyik. Sanuzeli də göstərəcəyik indi. Mənzil haqqında bu qədər, ev haqqında bu qədər. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləyilə, hörmətlə, reklamlaşın.